Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Təcili satılan 4 otaq şəxsi tikili, qismən əşyalı 2 sot yarımda əla bir həyət ev çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin mərkəzi, şəxsi tikili 4 otaq, ev özü 110 kvadratdır. Kupçalıdır, 4 otaqdır, yer əla bir yerdir və qismən də əşyalıdır. Evin qarşısında gördüyünüz bu həyət qədər evin arxasında da həyət var. İsitmə sistemi kombidir, 2 ədəd təzə kondisioneri var. Bu hissələr istipoldur. Qiymət çox əla bir qiymətdir. Daxil olanda sol tərəfdə bir yataq otağı, dörd bir tərəfi qoşa daşlı. Sağ tərəfdə mətbəx, bu hissələr istipoldur. Otaqların genişliyi əladır. Evin arxasında da həyəti var. 4 otaq, 2 sot yarım torpaqda. Kupçalı satış qiyməti 107 min manat real alıcıya evə baxandan sonra endirim olunacaq. Deməli 3 yataq otağı, 1 qonaq otağı, sanuzeli, mətbəxi 107 min manat. Bu da bizim üçüncü yataq otağımız, bu da bizim qonaq otağımız. Təmiri qaydasındadır, isitmə sistemi kombidir, kondisionerlər var, qismən bu əşyalar var, qalacaq. Qiymət 107 min manat. Evin arxasında da qonaq otağından arxaya keçirik. Burada da evin qarşısında olduğu qədər belə bir həyətimiz var. Burada ürəniz istəyən ölçüdə besetka yığa bilərsiniz. Evə də günün istənilən saatı zəng edib əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Sağ olun, salamat qalın.